Tanınmış şairə Nazilə Səfərli kişilərin qadınlara xəyanət etməsinin səbəbini həmcinslərində görüb. Big Az xəbər verir ki, qalmaqanlı açıqlamaları ilə tez-tez gündəm yaradan məşhur özünə dəyər verməyən qadınlara irad bildirib. O, bu barədə Instagramda paylaşım edərək xanımları baxımlı olmağa səsləyib. Bugün liftlə aşağı düşürdüm. Yolüstü qonşu da minəsi oldu. İlahi, qadından bir tər iyi gəlirdi ki, bağrım çatladı. Qadından soruşdum ki, suyunuz gəlir? Dedi, bəli. Zalim qızı söhbətimi tutmadı. Hər kəsə şamil edilməsə də, indi sözümü kişilərin xəyanət məsələsinə gətirirəm. Kimdir müqəssir? İstər qadın, istər kişi. İnsandan gül ətri gəlməsə, o ailəyə, o sevgiyə bir protifaqaz lazımdır. Nazilə Səfərli onu da qeyd edib ki, kişilər özünə dəyər verməyən qadına hər şey edə bilər.